Həyat insanı çox dəyişir. Bəzən bu dəyişim ürək açan olur, bəzən isə əksinə. Ulduzlar da dəyişir. Böyük səhnənin işıqları ilə göylərə qalxanlar da olur və bu mənzərəni kənardan seyr edənlər də olur. Amma mənim ulduzlarım necə dəyişəcəyi, elə onların özündən asılıdır. Daha doğrusu, onların mənim suallarıma verəcəyi cavabdan. Bugündən etibarən Xəzər TV-də ulduzların dəyişən cavablarını eşidəcəksiniz. Qaçırmayın. Mən sizin payıqınızı çıxartmalıyam. Elə bir söz olub ki, siz illərlə gözləmişsiniz, o sözü deyəsiniz. Yarım ildən sonra adı biləcəksiniz. Çünki bütün media onunla məşğul olacaq. İllər öncə Faiq bəy sizin qapınıza elçi gəlib. Danışmışdılar və üstümə bıçaqla gəldilər. Doğrudur ki, Flora xanım heç vaxt vağzalı qismət olmadı. Yox. Bətinizdə onun övladını daşıyırdınız və onun ölümündən sonra... Tək qalmışdım. Qorxdum, böyüdə bilməyəm. Allahın yanında çox günah işlətdim. Açarla, sirvanta cızıq-cızıq ilə. Acıqlarını aldılar məndən. Sonuncu dəfə İlhamə xanımla, telefonla nə vaxt danışmışsınız? 80 yaşım var. O həqiqətlər mənimlə getməsin. İllər onun alına qırış salsa da, üzünə kölgə salsa da, amma onun ruhu dəyişmədi. Amma o bugün dəyişəcək. Və mən əminəm ki, o bugün ürəyindəkilərini tam səmimi olaraq mənə, yalnız mənə danışacaq. Çünki o, mərd qadın, dürüst insan, Respublikanın xalq artisti, canlı əfsanə Flora xanım Kərimovadır. Hayəcan Flora xanım Kərimova. Xoş gördük Flora xanım. Xoş gününüz olsun. Oğlum, mənim üçün ən önəmlisi heç kimin kölgəsi altında qalmamaq və kölgə altında yaşamamaqdır. Mənim özümün kölgəmin altında insanlar var. Belə bir sualım olacaq Flora xanım. Həyatınızı verdiyiniz cavablar mı, yoxsa sizə verilən cavablar mı dəyişib? Oğul, Allah yazan qisməti bəndə dəyişə bilməz. Özü də dəyişə bilməz. Mən o yazanı yaşayıram. Və indiyə qədər qoymadı mənə sınmaq. Mən təklif edirəm ki, bu gözəl divandan biz keçid alaq biraz sərt bir stula. Niyə qurban olum? Sərt suallar verəcəksiniz. Çünki verilişimiz elə sərt suallardan ibarətdir. Aman, Allah məni qorusun. Bu arada da qeyd eləmək istəyirəm Flora xanım. Bu divanı bizə Voice Mabel təqdim edib. Voice Mabel bir dünya brendidir. O, Rusiyada, ABŞ-da, Birləşmiş Ərəb Əmirliklərində satılır. İtalyan eskizlərlə, dizaynından olunmuş Türkiyə istehsalı Voice Mabel. Bütün müştəriləri gözləyir orada və orada tək mebel yox, xalılar, çırçıraqlar və dekorlar da satılır, aksesuarlar da satılır. Bunlar da satılır, oğul. Bəli, bəli. Çox maraqlı mebelləri var. Qəşəkdir. Hətta bir gün bir yerdə gedərik, sizə möhtəşəm hədiyələr də olmalıdır orada. Ünvan isə Əhməd Rəcəbli küçəsi 227, Edel Mall-un birinci mərtəbəsi. İnanılmaz kampaniyaları var. Buyurun, martın 31-nə qədər gedə bilərsiniz. Nəinki mebellər, hətta aksesuar və dekor, xalılar, çırçıraqlardan sizə yardım edə bilərlər. Voice Mabel bir dünya brendi olduğuna görə şəxsən mənim seçimim Voice Mabel-dir. Flora xanım, hazırsınız? Sözünüzdən çıxmaq olar, baş. Əstağfurullah. Hazırım. Amma bilirsiniz də, mən sizi dəyişəcəm və qarşısında nə pul, nə hədiyə, heç bir şey istəmirəm. Sadəcə olaraq tam səmimi cavablar istəyirəm. Xala qurban, nə pulum var, nə də hədiyəm. Amma sizin çox zəngin ürəyiniz var. Pulsuz edirsinizsə, məni qəşəng, getdik. Mənim gözlərimizdə buyuraq. Biz artıq dəyişim güşəsindəyik və mən dəyişimimizi istəyirəm, saçlarınızdan başlayayım. Tamaşaçılar bir çoxları içi mən qarşıq bilirik ki, saçlarınız parikdir. Dəyişən cavabda və ilk dəfə Xəzər TV-də sizi, öz saçlarınızı görsətmək istəyirik. Mən sizin parikınızı çıxartmalıyam. Vaxsey, vaxsey.
Yani indi çıxardırsınız. Məcbur. Aləmdə görəcək. Verişimizin şərtləri görəcək, budur. Görəcək, güləcək, elə olacaq. İllərdə saxladığınız sizi. Gözümü yuyum. Bismillahirrahmanirrahim. Allah köməyəm. Bir saniyə uşaqlar, bir saniyə zəhmət deyilsə. Flora xanım mənə elə bir doğma anadır. Ekran qarşısında Flora xanımın yaşında olan bir xanımlar var və bir çox xanımları parikdan istifadə edirlər. Bəlkə kiminsə kompleksi ola bilər. Ona görə də heç kimin xətirinə dəymək istəmirəm. Bu anı zəhmət deyilsə pauzaya basın. Mən bu anı görsətməyəcəm və çox yaxın zamanda siz onu görəcəksiniz. Acil bir şey deyirsə, əlinizi uzatmayın. Görürsünüz nə dedi qurban olun mənə, dedi yaşı. İşi xətirimə dəydi. Çıxardın. Elə bir söz olub ki, siz illərlə gözləmişsiniz, o sözü deyəsiniz. Yarım ildən sonra adı biləcəksiniz. Çünki bütün media onunla məşğul olacaq. İllər öncə Faiq bəy sizin qapınıza elçi gəlib. Danışmışdılar və üstümə bıçaqla gəldilər. Doğrudur ki, Flora xanım heç vaxt vağzalı qismət olmadı? Yox. Bətninizdə onun övladını daşıyırdınız və onun ölümündən sonra... Tək qalmışdım. Qorxdum, böyüdə bilməyəm. Allahın yanında çox günah işlətdim. Flora xanım, saç rənginiz artıq hazırdır. Komandamın üzvləri sağ olsun, mənə kömək elədilər və saç rəngini dəyişdik. Oğlum, mən elə belə xoş gəlir ki, valla, utanmasaydım. Tamaşaçılar görəcəklər nəticəni və mən artıq gözünüzü silməyə başlayıram və ilk sualım bundan ibarət olur ki, Flora xanım, neçə illərdir sizi tanıyıram, hər zamanda siz mənə deyirsiniz ki, ay anar, mənim nəyim gözəldir və hər zaman o sözü təkrar edirsiniz. Halbuki siz bəylərimizin ən sevimli xanımlarından biri olmuşsunuz. Oğul, özümə güvənməsəydim, məni çoxdandan yox eləmişlər. Özümdən böyük fikirdə döyüləm. Ancaq qiymətimi bilirəm, bala. Döyüşkən xəsiyyətim var. Ona görə ki, kim olduğumu yaxşı bilirəm. Bircə mənə dəyməsinlər. Mənə sataşmasınlar. Çünki qısa salam. Çünki bürcünüz şir bürcüdür. Bürcüm şir bürcüdür, hə. Özünüz də şir. İlim də ilanam, mama qurban. Özüm də ilanam. Mən o ilanlardanam ki, sözün nəticəsinə fikir verənəm. Nəticə də təsir demək. Mən indi sizin əsas silahınızı anladım. Digər sənətçilər kimi dərhal alovlanıb cavab vermişsiniz. Saxla zamanı, gələr zamanı məsələsi. Səbir lazımdır ki, elə cavab verəsən ki, o dərdin dərmana tapılmasın. Elə bir söz olub ki, siz illərlə gözləmişsiniz, o sözü deyəsiniz. Əgər siz bu sualıma cavab versəniz, mən də sizin göz şəkilinizi dərhal indi dəyişəcəm və hətta bizim sponsorumuz Dünya Estetik var, onlarla danışacam. Sizin göz şəkilinizi daha da badama eləyəcəm. Oğul, nətər eləyəcəksiniz burada? Flora xanım, 21-ci əsrdəyik. Dünya Estetik Klinikası bunun üçün hər şey var orada. Anar, oğul, yaxşı yadıma saldınız. Siz... Mənə qrim eləyəndə, mənə badam göz eləmişdiniz. Ondan sonra hamıya yalvarıram. Mənə badam göz eləsin eləyə bilmirlər. Hal-hazırda avadanlıq o qədər ilərləyib ki, heç bir plastik əməliyyat olmadan... Deyənin, avadanlıq badam göz eləyir adamı. Bəli, dünya estetikdə xüsusi aparatlar var ki, o insanın üz çizgilərini dartır, ağrısız, kəsiksiz. Siz istəsəz, bərabər... Gedə bilərik Dünya Estetika. Dünya Estetikada Türkiyədən, Rusiyadan, Amerikadan peşəkar həkimlər gəlirlər. Əgər mən sizi 24 saat çərçivəsində dəyişə bilirəm, onlar sizi daim dəyişəcəklər. Qaydaq sualımıza. Baxın, bax, mən başlamıram, Flora xanım. Mən gözləyirəm ki, mən sizdən o cavabı alım, sonra başlayayım. Olubmu ki, siz illər gözləmişsiniz ki, kiminsə cavabını vermək üçün? Mən hazır cavab olmuşam. Ancaq bir nəfəri...
çok... çok cezalandırma için gözlemeliyim. Onun kim olduğunu bilebilirim. Yok. Mən təxmini başa düşdüm. Mən elə... Ya sizin diliniz bəlkdir demərsiniz. Yox, mən demərəm ama mən başa düşdüm ki, o bir xanımdır. Ekran karşısında oturan xanımlar illər boyu da eyni tərzdə Flora Kərimova belə görüblər. Flora Kərimova nə saçını dəyişdi rəngini, Flora Kərimova nə soyundu, Flora Kərimova nə açıq-saçıq çıxdı səhnədə. Flora Kərimova uzun illər boyu, qorxmuram o sözdən, bəylərimizin ən sevimli xanımı olub. Sir nədədir axı? Yəni ki, bu qədər güclü energetikanız varmı, yoxsa bəlkə sir plastik əməliyyatlardadırmı? O sualın cavabını istəyirəm və o sualdan da bir dənə də sual yaranır ki, məndə olan məlumata görə siz Azərbaycanın ilk sənətçilərindənsiniz ki, plastik əməliyyat edildi. Ben burnumu eləmişim. Heç vaxt gizlətmərəm, nə elədiklərini gizlədərəm, nə də ki, inkar eləyərəm. Çünki həmişə düşünürəm ki, bir nəfər olsa da, həqiqəti bilirsə də, mən o bir nəfərin yanında özümə pərt eləyib, yalan danışmaram ki, sonra desin ki, görün, nə boylə yalan danışdı. Hər şey eləmək olar. Gözəl zövqlü olmaq olar. Olan hamısı Allah verir. Səs də ola bilər, onu da qurban olduğum verir. Ancaq qurban olduğum, ağıl verməyəndə qadına heç nə kömək eləmir. Təmiz münasibət və düşüncə. Demirəm hamıya. Düşmana... Güzəşt getmək olar, ancaq düşmanı bağışlamaq olmaz. Düşmanı bağışlayanda səni giç sayırlar. Mən sizinlə tamamilə razıyam. Güzəşt gedəndə deyirlər, axmaq da aldatdım. Ancaq qısa salanda deyirlər, cəllat. Hal-hazırda düşməniniz var, Flora xanım? O qədər. Siz kiminsə düşməninizsiniz, yoxsa onlar sizin düşməninizdir? Mənim düşmənim yox. Mənim, bağışlayın bu sözümə görə, ünvanıma donquldanlarım olur. Sonra da peşman olub mənimlə ünsiyyət axtarırlar. Anladım. Az öncə nəzərdə tutduğunuz... Sənətçi bəy, yoxsa xanımıydı? Əgər ad çəkmirsinizsə, keçirəm növbəti sualıma. Hə. Onda... Yox, adı biləcəksiniz, oğul. Bəydi ya xanımdır, mən sizin yerinizə çəkim. Yox, yarım ildən sonra adı biləcəksiniz. Çünki bütün media onunla məşğul olacaq. Qısasım çox pis olacaq. Bəs bu doğrudurmu, Flora xanım? İllər öncə... Faiq bəy, sizin qapınıza elçi gəlib, qızınıza görə. Anası çox istəyirdi, görünür, bu münasibət olsun. Qızımın... Neçənci ildə olub Flora xan? Valla bilmirəm, onda münasibətimiz çox yaxşı idi. Mən ona oğul deyirdim. Bəs niyə alınmadı? Hər şey yaxşı. Hər adamla mənim münasibətim olandı mən. Mənim şəxsən məsəl üçün... Mən qapımı döysələr, mən uşaq verərəm. Anlayıram. Heç kəsə sir deyil. Siz üç dəfə ailə qurmuşsunuz. Və o hər üçündə siz ikinci olmuşsunuz. Heç olubmu ki, o özümüz özünüzə sual vermişsiniz ki, niyə görə mən ikinci olmuşam? Üç dəfə ailə olmamışam. Mən iki dəfə ailə olmuşam. Və iki dəfə də tabut dalıyıca gəlmişim. Üçüncü ailə mənim, rus dilində desəm, fiktiv nə olub? Azərbaycan dilində desəm, saxta olub. Niyə? Çünki mən 20 ilə yaxın xaricdən kənara məni bıraxmayıblar. Hamı qastrola gedirdi məni, yazırdılar, qoymurdular. Dilimə gəlmir deyəm Allah rəhmət eləsin. Allahın özü bilər. İlham Əkulyevə məndən
Anayım kalır yazırdı. Benim için deyirdi, okuyabilmirəm. Kızım için deyirdi ki, kız benim deyil. Yetimxanadan götürmüşəm. Beni yani binaneler sırasından çıkartmak için alınmadı. Hatta aile yüzlerimi de dile getirdi. Onlar da benden başladı yazmağa. Doğrudur ki, Flora xanım heç vaxt vağzalı kısmet olmadı. Yok, olmadı. Olmadı. Heç buna göre təəssüfləndiniz mi? Tək qalanda ağladınız mı? Mən o sualı rəhmətli kızımın atasının sözüyle deyəcəm. Bir defa maşınla gedirdi. Bazalı musiqisi gedirdi. Allah xoşbaxt eləsin. Gəlin köçürdürdülər, aparırlar. Onda ürək ağrısı ilə dedim ki, Fayınka, mən vağzalı səsini eşitmədim. Onda cevabı oldu ki, hə anam, klarnetlə gedib zırnayla qayıdırlar. O çox hazır cevabı idi deyə güldüm. Bununla da ürəyimin ağrısını soğuttum. Flora xanım, belə deyim, bilirsiniz nə qədər sizi çox istəyirəm, bilirsiniz nə qədər sizə hörmətlə yanaşıram, siz bir böyümüsünüz, amma... Yağdırın onu. Erkeli bu sualı verirəm, az öncə də siz özünüz də vurğuladınız ki, mən tabut arxasınca yetmişəm və... İki dəfə oldum. El arasında belə bir şayələr yayılır ki, o sizin xüsusi bir aura ilə bağlıdır. Siz... Aa, ona fayaq demişdi, çörün evdə var. Məsələ millətin yanında nüfuz qazanmaqdır. Faiq mənə çoruna dava deyəndə məni gözdən salmadı. Deyirlər ki, Faiq bəy rəhmətə gedəndə onun birinci ailəsi onun cənazəsini sizə vermədi. Bu doğrudur mu? Yox, yalan sözdür. Bəs necə olub, bizə açıqlaya bilərsiniz? Yox, yalan sözdür. Faiq bəy rəhmətə gedəndə öz evindən yola salındı. Sadəcə ayrı yerə aparmaq istəyirdilər, Məştəqəyə aparmaq istəyirdilər. Mən də istəmirdim aparsınlar. Qızım balaca idi. Düşünürdüm ki, böyüyəndə Məştəqəyə indi... Düşünmürdüm ki, ailəsi olacaq, ailəsi ilə gedəcək. Məzarlığa yani. Məzarıdır. Ona görə, ancaq ona görə qoymurdum, mən qoymadım. O qədər başımı itirdim ki, oturdum sükan arxasında, tərpənməyə qoymadım. Ancaq sonra düşəndə məni orada İlhaməyə poruçeniyədə buyurmuşdular. Buyurmuşdular. Yəni danışmışdılar əvvəldən ki, İlhamə qoymasın mən gedim tabut dalıyca. İlhamə də çox aktiv özünü aparırdı. O məsələdə yəni ki, o zamanlarda danışmırdı. O məsələrdə, məsələdə xüsusilə Faiqə aparanda dedim ki, Faiqə, mən sənin yanına gəlməyəcəm. Mən bir dəfə gələcəm səni aparmağa. Elə deyilədim. Bir il mənim evlatlarım girdi qəbüsünə. Bir ildə oradan oğlum da, qızım da gətirirdi. Yazırdılar ki, demişdim ki, götürəcəm, qoymayacam, burada qalsın. Onu da niyə? Çünki mən molla ilə məsləhətləşəndə molla dedi ki, can sümükdən arılmayana qədər eləmək olmaz bunu. Ona görə bir ili gözləməli oldum, yoxsa gözləməyəcəkdim. Bir ili gözləməli oldum, sonra bir ildən sonra getdim qızımın atasını oradan götürdüm. Əl-Rəhmanla gətirdim burada. Anamın, yenidən dəfn edilədim. Anamın yanında dəfn elədim. Solub gönçəm, solub gülüm, bir an qalıb sevərkən. Mən sizi illər boyu tanıyıram, amma bu qədər
daxilimizdə bu qədər yara olmağımızı bilməzdim. Oğul qan oddururdular. Hərdən düşünürəm ki, necə oldu ki, mən dəli olmadım? Necə oldu ki, mən ümumiyyətlə yaşayıram indiyə qədər? Deyirsiniz İlhamə, cəmaat yığılanda qışqırıq eşitdim. Gəldim, gördüm ki, İlhamə yığılanları qovur otaqdan, faik olan otaqdan. Və elə danışmışdılar ki, məni evdən çıxartsınlar, ev əlimdən alsınlar. Onda danışmışdılar və üstümə bıçaqla gəldilər. Yadımdadır, onda mən qısıldım divara, rayalinin divarının arasında. Tez orada olanlar durdular aramızda, o bıçaq mənə dəymədi. Faiq bəyini İlhamə xanımı nə bax verdi? Axı, yəni ki, Faiq bəy, belə deyim də, loru dilində desək, Faiq bəy sizin yoldaşınız idi və cənazə sizin cənazənizdir və mən bildiyimə görə siz İlhamə xanımdan, rəhmətliklə neçə ildir düşmənsiz. Onun o İlhamə evdə... İlhamə xanım məndən anonimka yazırdı. Gəlirdilər KDB evimə və anonimkanı göstərirlər. Həmin an, o dediyiniz kimi cənazə olan anda, İlhamə xanım orada nə edirdi yəni ki? Çünki danışmışdı qohumlarımızla. Bizim üç maşınımız var idi. Onlar əlimizdən almaq istəyirdilər. Evi almaq istəyirdilər əlimizdən. Məndən yazırdılar kağız polisə ki, mən kiminsə uşaqlarını öldürmək istəyirəm. Faiq bəyinə İlhamə xanımı başqa heç nə bağlamırdı. Məndən qabaq bağlayıb. Sizdən öncə. İbrahim Mustafayeviç də məndən öncə bağlayıb. Mübarizə İlhamə xanımdan. Qadın qısqançlığı idi. Niyə mən evin xanımı oldum? Və ilk dəfə efirdə siz bunu burada deyirsiniz. Yəni ki... İlk dəfə deyirəm. Səsimdən başqa, qabiliyyətimdən başqa. Ağlımdan başqa mənim dinləyicilərim dönə-dönə üzr istəyirəm. Hər halda gözlərinin qabağında yaşamışıq ikimizdə. Onlardan başqa mənim naxışım, bəxtim çox onu... Mən sizi düzgün başa düşdüm. Həm İbrahim bəylə, həm Faiq bəylə İlhamə xanım... Birinci dəfədir, mən deyirəm, bəli. İlk dəfədir siz Xəzər TV-də mənim verilişimdə açıq. Çünki İbrahim bəy mahnılarını oxuyurdu. O dövrdə onların ünsiyyəti başladı. Məndən qabaq da Faiqla başladı. Sonra ikisi də belə oldu ki, mənə evləndilər. Zora xan, belə bir işarə də var ki, İbrahim bəy... Rəhmətə gedəndə Allah rəhmət eləsin. Siz, üzr istəyirəm ifadəmə görə, bətinizdə onun övladını daşıyırdınız və onun ölümündən sonra siz, belə deyim də, o övladı... Qorxdum böyüdə bilməyəm. Düşmanlar çox idi. Tək qalmışdım. Bir anam, bir mən. Qorxdum gücüm çatmaya. Mən... Allahın yanında çox günah işlətdim. Heç kimim yox idi, bir anam idi. Allah rəhmət eləsin. Hətta qohum əqrəbədə belə qohumluq eləmədi mənə, dəyaq durmadı. O dövrdə çox çətin idi, Flora. O dövrdə də qardaşım rəhmətə getdi. Həyat həyətə dönmüşdü. Həyətdə öz başınalıq olurdu. Bax, elə olmuşdu. Həyəti oxşamırdı. Amma çox güclü qadınsınız, Flora xanım. Çox. Çünki siz gəldiyiniz həyat yolu hər bir insan gələ bilməz. Oğul deyəcəm, yenə də millətin bağışlasın məni.
Tankın qabağına tək çıxan kadın güclü olar ya güçsüz? Görün siz nələrdən keçdiniz və hal-hazırda keçmişə qayıdıb və bu yaraları yenidən oyadıb. Mənim bilirsiniz günahlarım nə idi? Günahım oydu ki, yaxşı səsim var. Ötkən ağlım var, mənim millət bağışlasın. Özümü təpik altında qoymayan iradəm var. Xəsiyyətim var. Və bunların hamısı düşman qazandırırdı mənə. Flora xanım, sonuncu dəfə İlhamə xanımla telefonla nə vaxt danışmışsınız? Mən bacarmıram bağışlamaq. Bağışlamıram. Yola salanda mən çox istəyərdim ki, birinci sırada siz orada oturasınız. Allah eləməsin. Açarla servanta cızıq-cızıq elədi. 80 yaşım var. O həqiqətlər mənimlə getməsin. Siz SSR-in xalq artisti deyilsiniz. Şallaqla ora aparmaq mümkün deyil idi. Və mən yox dedim. Acıqlarını aldılar məndən. Sonuncu dəfə İlhamə xanımla telefonla nə vaxt danışmışsınız? Danışmamışam mən onunla, çünki il yarım çalışdı mənimlə barışsın. Televizorda da dedi, adam da göndərdi, verilişlə də dilinə gətirdi. Ötəri də danışdı, qızımı da təriflədi, məni də təriflədi. Oğul, çox dönməz xəsiyyətim var. Çox dönməz xəsiyyətim var. Mən bağışlamıram. Mən bacarmıram daha doğrusu bağışlamaq və bağışlamıram. Millətim bilir ki, mən prinsipial adamam. Siz prinsipial deyirsiniz. Siz sadəcə olaraq öz şəxsi fikriniz var. Və o iki fikrinizi... Mənim şəxsiyyətim var. Şəxsi fikir ayrı şeydir o. Mən şəxsiyyətimin sahibiyəm. Mənəviyyətimin sahibiyəm. Mən dünyamın sahibiyəm. Və hətta xatırlayırsınızsa, Flora xanım, İlhamə xanım rəhmətə gedəndə bizim ikimizin kamera arxası söhbətimiz oldu. Mən sizə o zamanlarda o sualı verdim. Dedim, Flora xanım... Ürəyim yandı. Hə, dedim ki, artıq baş verənlər oldu, getdi. Siz ona rəhmət diləyəcəksinizmi? Dedim, yox. Mən də sizə o vaxtı təklif edirdim ki, Flora xanım, son mənzilə İlhamə xanım yola salanda mən çox istəyərdim ki, birinci sırada siz orada oturasınız. Allah eləməsin. Bu verilişdən sonra deyəcəklər, ölüb, niyə yenə də onun sözünü danışırsınız? Bilirsiniz, ruslarda deyirlər ki, никогда об ушедшем плохо не говорят. Ölənin arxasınca pis danışmalar. Pis danışmalar. Ancaq bilirsiniz nəyi gizlədirlər? Nəyi? Никогда об ушедшем плохо не говорят. Запятая. Вергül. Вергül. Вергülü gizlədirlər. Кроме правды. Həqiqətdən başqa. Amma bildiyimə görə İlhamə xanım bir neçə mahnılarını xoşuza gəlir. Çox. Məsəl üçün hansı? Yandım elə yandım, sonra... Sonra... Çiçək yaxşı. Unut məni. Unut məni bir şədəvirdir. Unut məni, unut məni, laf yadından çıxart belə. Ürəyimdə, ürəyin döyünür hələ. Unut məni, unut məni, tarihimə kölgə salıb. Xəbərin yoxdur, ürəyin məndə qalıb. Xəsiyyəti olmasıydı, çox gözəl müğənnə. Sizin də bir mahnınız var və bildiyimə görə o, rəhmətli İlhamə xanım Quliyeva üçün yazılıb. Amma son zamanlarda çox sıx-sıx oxumurdunuz o mahnı. Yox, o İlhamə üçün yazılmamışdı. Amma tamaşaçı elə bilir ki, o İlhamə xanım üçün yazılmışdı. Elə özü dedir ki, o mənlə oxuyur. Yox,
yazılmamışdı onun üçün. O mahnı mənə 10 il gözlədi. O gözünüzü Hatem, kapatın və danış. Hatəmin mahnısıydı. Ancaq İlhamı özünə götürdü. Və əbəs yerə də götürmədi. Bilirsiniz bu qızımın rəhmətli atası dünyasını dəyişəndi. Çox fantaziyalar dedi, çox fantaziyalar. Axırda fantaziyası ona çatdı ki, bizə gəldi o qışqır-bağırdan başqa, o bıçaqdan başqa, güya ki, cümə axşamına. Əlində açarla, görünür açarla, belə stollar dayanmışdı, belə bir stolda sirvanta sökənmişdi. İndi də yeri qaldı burada. Sirvanta cızıq-cızıq elədi. Üstündən biz hayyaq sürtdük, elə cızıq elə qaldı. Flora xanım, bildiyimə görə Zümrüd xanım ana olmağa hazırlaşır. Hə, qurban olum ona. Allah başacan versin. Çox sağ olun. Zümrüd toyu olandı. Millətimdən halallıq istədim. Dedim ki, millət halal eləsin. İndi də ki, millətimdən nəvəmə dua istəyirəm ki, Zümrüd sağ salamat. Çox qorxuram. Ümumiyyətlə narahatam, əsəbiyam, çox əsəbiyam. Çünki sizdən uzaqdadır, aydındır bu aydın məsələ. Ailəsi çox gözəl ailədir, həyat yoldaşı, xəsiyyəti, arxeynim. Amma sizdən uzaqdadır. Ancaq məndən uzaqdadır, bilirəm. Belə, bilmirəm, dəymə düşərəm, bilirsiniz. Evlatlarımın haqqında, oğlum Almanyada. Zümrüd İngiltərədə, evlatlarımın haqqında danışanda, nəvələrimin haqqında danışanda ağlamaq tutur mənə. O sualları ki, siz birdən-birə yığıb verirsiniz mənə, o suallar müxtəlif vaxtlardan müxtəlif insanları ya narahat eləyirdi, ya uydurmalarıdır, ya fikirlərin məşğul eləyirdi, ya da sualları cavab tapmayanda uydururdular. İndi siz çox sağ olun ki, o suallara mən cavab verəndə, imkan verəndə çox şeyləri, həqiqəti çatdıra bilirəm. Acı da olsa, əgər indi məni kimsə qınasa, ancaq mən istərdim ki, bu acı həqiqəti 80 yaşım var. O həqiqətlər mənimlə getməsin. Sonra arxamda danışanda onlar öz düşüncələrinə yol verməsinlər. Həqiqəti bilsinlər. Flora xanım, əslində təəccüblənirəm və digər tərəfdən də həqiqəti sizdən bilmək istəyirəm. Siz SSR-ın xalq artisti deyilsiniz. Olmayacaqdım da. Eşitdiyimə görə bu ad sizə təklif olunub. Sadəcə olaraq siz özünüz imtina eləmişsiniz və niyə? Niyəsini mənə açıqlaya bilərsiniz? Oğul, bu əgər konsertlərdə görmüşsünüzsə, indi YouTube-da gəzir. O konsertdə mən də olmalıydım. Yerevan, Yerevan səsləri Azərbaycanı almışdı. Yerevan. Filarmoniyada konsert idi. Oradan gəlmişdilər, hükumət konserti idi və müğənnilər özlərinə fərəh bilirdilər hükumət konsertlərində çıxış eləsinlər. Və mənə çağırdılar, dedilər, yox, gəlməyəcəm, mənim orada yerim yoxdur. Mənim öz düşüncələrim var idi. Hamı düzüldü. Qarlanili bukvalna, Yerevan, Yerevan. Kim bərk qışqıracaq?
Mən doğrusu sizin üçün de o xüsusən yaralı bir mövzudur, çünkü siz uşaqlısınız. Qurban olun, mənə deyirəm ki, əgər şallaqla ora aparmaq mümkün deyildi və mən yox dedim, məni bir il ekranlardan çıxartdılar. Acıqlarını aldılar məndən. Yəni siz niyə sən, səni çağırırıq hökumət konsertinə, sən yox deyirsən, gəlmirsən. Sənin minnətin olsun ki, biz səni salırıq belə hökumət konsertinə. Mən ora gedə bilməzdim oğlum. Yuxarı baxın, Flora xan. Mən indi bir iki toxunuşla sizin gözlərinizi badama edəcəm. Söz verdiyim kimi, yaxın bir gələcəkdə, önümüzdəki həftə və s. siz hava nə vaxt hazır olacaqsınız, sizi Dünya Estetik Klinikasına aparacağım. Bu klinika premium class estetik klinikasıdır. Bir ara bildiyimə görə, hətta siz onu gizlətmirdiniz, qara eynəklə gəzirdiniz, gözünüzdə bir bağlaca problem var idi. Mən çox istəyirəm ki, Dünya Estetikin peşəkarları bir müayinə keçsin sizi və baxsınlar, müasir avadanlıqla nə edə bilərlər. Orada çox geniş xidmətlər var. Dolgu, peeling, üzün kontur. Mən məsəl üçün indi kontur plastika etdim sizə. Mən bunu 12 saatlıq etdim. Siz evə getdiyiniz zaman, üzünüzü sildiyiniz zaman artıq əvvəlki üzünüzə dönəcəksiniz. Nə qədər də acı həqiqət olsa amma... Nəyinə kontur plastika edir? Onu bir yerdə görəcəyik. Sizə xala qurban. Düz bir ay üzümü yumayacağım. Yox, elə etməyin. O zərərlidir. Çünki xanımlarımıza da pis örnəyi ola bilərik. Əziz xanımlar, makiyajınızı ən çoxu 12 saat saxlayırsınız. Bu ən maksimumdur. Əgər bir rayona və yaxud da pandemiya qutaranda xarici ölkəyə, toya yollanırsınızsa, 12 saatdan artıq dekorativ kosmetikanı saxlamaq mümkün deyil üzdə sizə də. Nə olacaq ki? O zaman, bilirsiniz nə baş verir? Artıq dəri... Dəri cilt altında bu mən sizə sürdüyüm pudra, fondöten hamısını dəri altı götürməyə başlayır və dəridə, belə deyim, qara nöqtələr başlayır. Qurban olun, danışmayın. Onu Dünya Estetikdə edərik. Lazer epilyasiyası da var orada, aparat kosmetologiyası var, üz baxımları var. Bax, Flora xanım zümzümə eləyir. Uzalı qaldı əllərim, əlimdə soldu güllərim. Mən sənə qayət gəl deyəmirəm. Otan aldıqda oxumadım, gələk belə sündür oxuyudum. O zaman belə çıxır ki, həqiqətən də bu şairlər doğrudur ki, siz öz səsinizi kənardan dinləməyi sevmirsiniz. Sevmirəm. Mən indi buna əmin oldum. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl, qaytar eşqimi, o solğun bir çiçəkdir. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl, qaytar eşqimi, o solğun bir çiçəkdir. Bəzi işlərimizi kadr arxası elədik, bu kiprik qoymaqdır. Və s. bir az qaşda korreksiya, çünki o uzun proses olduğumuzda... Ay, o nə, mənim başına ayıqba qaşa verirsin. Olmaz, görmürlər. Yox, amma xanımlarımız da gözləyir bu dəyişimi, ona görə də vurgulamalıyam. Və ən asan proseslər hansılardır ki, məsəl üçün, tonlaşdırma, dodaq boyası və s. və ilaq, onları burada saxladıq. İndi isə dodaq rəngi eləyirəm. Dodaq nənada. Dodaq rəngi, mən bilirəm ki, siz sevmirsiniz, baxın. Dodaq nənada. Yaxşı, gəlin onu dağıdım. Ya, belə edeyim, dəmə? Belə edeyim. Florxam, heç makiyaj sevmirsiniz. Ta əzəldən sevmirsiniz. Yox, mən bu siz nəyi sevmirəm? Nəyi? Magazinləri gəzməyi sevmirəm. Sonra premyarka eləməyi sevmirəm. Ziniyyət əşyaları sevmirsiniz? Sevirəm, ancaq deyimirəm. Yığmağı sevirəm, xala qurban, yığmağı sevirəm. Onda belə çıxır ki, rəhmətli İlhamə xanımın sözü haqlıydı. O sizə demişdi ki, Flora xanımda olan ziniyyət yaşayalar heç kimdə yoxdur, amma taxmağı sevmir. Dövlət televiziyasında müsahibəviz var idi. Ancaq sonra birdən ayıldı, dedi ki, heç taxsa da yaraşmaz. Belə dedi. Orada da məni çimlədi. O zamanlar münasibəsiz yaxşı idi. Yox, olmadı.
həmin müsahibədə? Həmin günü o verilişə girəndə mən ona salam verdim, o mənə salamı vermədi. Həmin verilişdə siz... O xəsiyyəti çox. Elə onu, elə onun həyatın zəhərləyən xəsiyyəti oldu. Təbii ki, aktrisalar özlərin dağa da daşa da vurub, 2 dənə, 3 dənə, 5 dənə, 15 dənə bir zinyət, yəni ömrü boyu nəsə qazana bilərlər, lap borc alıb ala bilərlər, lap qonşudan ala bilərlər. Onu mən də bacararam, mən də edərəm özümün, yoxdursa, elə İlham xanımə zəng eləyərəm, gəl İlham xanım, üzüklərimin bizə birin verginə mən gəlir. Niyə səndə olan üzüklər heç kəsdə yoxdur, əzizim, hərdən birini taxkinə çıx. Yox, mən ona görə demirəm, deyil. İlham xanım! Onda olan o ziyniyyətləri öz alın təri ilə həmişə qazanır. Allah. Onlardan səndə də az deyil, maşallah bilirəm, amma hərdən bir taxmaqla qadınsan da, qadın hərdən bir onu mütləq eləməlidir, mütləq. Flora xam, az öncə dediniz ki, ilk maşın sürən, ilk plastik əməliyyat edən siz olmuşsunuz. Müstəqil Azərbaycanın ilk xalq artisti oldum. İlk xalq artisti siz olmuşsunuz. Və ilk dəyişən cavabın ilk qonağı mən Flora xanım Kərimov oldum. Canlı sənətkar, canlı karifeyi, canlı əhsanəm. Öpürəm, bağırma basıram ki, qırmadınız nə bizim, nə Xəzər kanalını və heç bir kanalda açıqlamadığınız sirlər bizi məhz dəyişən cavabda açıqladınız. Güman edirəm ki, könlünüzə oxşadım və istədiyinizi edə bildim. Bilirsiniz, bu da estetikadır. Bu da bir dərsdir, qadınlara dərsdir. Həyatınızın üstündən xət çəkməyin. Həyat davam edir, nə olursa olsun. Ondan başqa, hər xanım gözəldir. Təki burası təmiz olsun. Çünki hər insan təmiz insana əl uzadanda o insanın işığı isidir və Işıqlayır yolun. Əslində, bizim də verilişin məqsədi odur ki, sizin simamızda bir çox xanımlarımıza, bəylərimizə örnək olar ki, nə olursa olsun həyatda, nə baş verirsə versin, amma hər zaman gülər üzlü və dik qalmaq lazımdır. Siz az öncə də vurğuladınız, nə qədər zərbə görmüşsünüz, amma yenə də gözəl qalmışsınız. Əziz xanımlar, hər zaman gözəl olun. Sadə olun, sadəlik gözəlliyin zirvəsindədir və hər zaman baxımlı olun. Qonağım açıq sözlü, səmimi insanıdır. Sizi bilmirəm, amma mən Flora xanımı yenidən kəşf elədim. Çalışın, hər zaman elə cavab verəsiniz ki, həyatınız yaxşılığa doğru dəyişsin.